Başa düşmürəm də, o hara gedə bilər axı? Bilsəm, heç burada oturardım. Ümid edirəm, o sənin dostunla getməyib. Bilmirəm. Onunla da danışdım. Bəs o oğlanı hardan tanıyırsan? Onunla həbsxanada bir yerdə olmuşuq. Yeznə, ümid edirəm bütün bunlar o Teymurun işi deyil. Niyə belə deyirsən? Bənövşə! İşidirəm, Qalib bəy. Qalibin axırıncı dəfə kimlə getdiyini gördün? Məncə bir kişi ilə getdi. Kim idi? Yasinlə bir yerdə oturan oğlan deyildi ki. Hə, o idi. O mənə söz atdı, ona görə yadımda qalıb. Yaxşı, sağ ol, gedə bilərsən. Yaxşı. Yasin, əgər nəsə bilirsənsə, gizlətmə, de mənə. Mən nə gizlədə bilərəm, Qalib? Bilmirəm, hər şey ola bilər. Yenə başlandı. İndi hər gün gəlib, baş beynimizi aparacaqlar. Kim? Salam əleyküm. Əleyküm. Salam əleyküm. Təhqiqat şöbəsindən. Sizlə bir mövzu haqda danışmalıyıq. Niyə başa düşmürsünüz? Bizim bu işlə heç bir əlaqəmiz yoxdur. Mərhum sənin işçin olub. Nə olsun? Bilmirdin onun nə problemləri var? Yox. Bəlkə kiməsə borcu var idi, hə? Bilmirəm, qardaş. Bu haqda mənə heç nə deməmişdi. İş yerinə bununla bağlı heç kim gəlməmişdi. Bilirsən, o işdən çıxıb evinə getməyib. Hə, nə olsun? Nədir, hər bir işçini mən özüm gedib evinə yola salmalıyam? Niyə əsəbləşirsən axı? Özünə lal da. Əşi, əsəbləşərəm də, qardaş. Bayaqdan eyni sualı neçə dəfə vermişsiniz? Adam lap bezdirirsiniz. Qardaş, qulaq asın. Talib çox yaxşı insan idi. Elə bil ögey qardaşım idi. Mən indi onun ölümünə sevinmirəm. Əksinə, çox pis olmuşam. Ailəsinə də yazığım gəlir. Onun ailəsinə böyük hörmətimiz var. Məhəllədə bir-birimizin evinə gedib gəlirik. Onlar qohumumuz idi. Onlarla heç vaxt düşmən olmamışam. Yaxşı. Amma axırıncı dəfə ondan siz söhbət eləmişsiniz. Yenə də Qalibin kafesində. Yenə də mənim kafem, yenə Qalib. Qardaş, nədir, mənim kafemdə söhbət eləmək olmaz? Yoxsa hər müştərinin başının üstünə dayanıb qulaq asmalıyam, görüm nə danışırlar? Sakitləş. Rəis, bilirəm, siz öz işinizi görürsünüz. Amma biz Talibla həm dost, həm də qonşuyduq. Mən ora gedəndə yanıma gəlib salamlaşıb oturdu. Eləcə oturub söhbət elədik. Burada şübhələnəcəyiniz heç nə yoxdur. Onda mənim nədən şübhələndiyimi siz hardan bilirsiniz? Siz düşünürsünüz ki, bizim ondan problemimiz var idi. Elə bilirsiniz, həbsxanada olmuşam deyə. Bu işdə mənim əlim var. Amma qardaş, mənə inanın, biz ondan düşmən deyilik. Üstəlik də, mən heç vaxt adam öldürməmişəm. Mən sadəcə saxta sənədlərə görə həbsə düşmüşdüm. Axı, hər şey özünüz bilirsiniz. Hə? Mən qatil deyiləm. Həmçinin qaynım da qatil deyil. Axı, niyə onlar söz başa düşmürlər, hə? Bir sözü neçə dəfə deməyi lazımdır, axı? Mənə qulaq as. Onlar sən söz deməzdən əvvəl hər şey başa düşürlər. Sadəcə, əmin olmaq üçün təkrar-təkrar araşdırma aparırlar. Yox, nədir, mənim işim gücüm qutarıb ki, gedim Talibi öldürüm? Hey, qışqırma. Sakit danış. Başa düşmürəm, niyə onlara Teymur haqqında heç nə demədin, Yasin? Niyə heç nə demədin? Sənə dedim, sakit danış. Yaxşı, əgər danışsan... Onsuz da bizə bu qədər problem yaradıb. Qulaq as, bu sadəcə sorğu sualdır. Əgər sabah Teymur haqda bilsələr, əsl problem bax onda olacaq. Ona görə də onun adını dilinə gətirmə, bildin? Yox, başa düşmürəm. O əclafı hardan tapdın? Hardan onunla qarşılaşdın? Yasin, düzünü de. Talibi o öldürüb, hə? Həmin Teymur öldürüb, düzdür? Mənə bax, Qalib, sakit ol. Niyə belə qışqırırsan? Həbsxanaya düşmək istəyirsən?